Sesleyende, bülbül gülden diyende, könüllere tel düşür. Bulutlar dokuşanda, sular aşıp taşanda, çay çaya kovuşanda, yamaçlara sel düşür. Neler olur bir anda, bakışlar rastlaşanda, göz göze sataşanda, cefaya könül düşür. Gözler ot tutup yanır, bakışlar alovlanır, dodaklar lalelenir, yanaklara gül düşür. Təbiyyət dirçələndə, gül çiçəklər güləndə, il üstə il gələndə, ömrümüzdən il düşür. Səsinlə, nəğməndə oynasın sellərin səsi, dan yerindən əsən yellərin səsi, gülləri qoxlayan bir rüzgar kimi, qumları oxşayan dalğalar kimi, titriyən, çağlayan nəğmən olaydım, ürəyindən qopan səs mən olaydım. Oxu, qüvvət gəlsin şeirə, sənətə, könlümün quşunu gətir heyrətə, nə qədər bənziyir vardım fərqinə, ömrümün ahəngi sənin şərqinə, ürək kövrəkləşir sən oxuyanda, sən də dinləsəydin mən oxuyanda. Oxu, sevdiciyim, öz həvəsinlə, ilham qanatlanır sənin səsin. Gecəni, günüzü sanki yer deyil, misradan misraya dolanan mənəm. Bir sükut içində gürlüyür səsim, qışım buz qarında çiçəklənirəm, bəzən heç bilmirəm, masam üstəmi, ya yer şarınamı dirsəklənirəm. Lakin mən dediyim xoşbəxt anımda elə bil qolumdan bir qol tutmuyor, Prometey can verir gözüm önündə, qanışan qartala gücüm çatmıyor. Bəlkə də yeridir, qoy deyim elə. Təəssüf, yanılıb bəzən şairlər, ən məğrur oğullar bəzən qartala, bəzən də pələngə bənzədiliblər. Necə, oxşardımı çayırla çəmən, ya dağla səhralı, ya sükutla səs, dünya elədir ki, qanı tökülən, heç vaxt qan tökənə oxşaya bilməz. Mənim taleyimdir bəlkə də ilham, yerdə axtarmışam bəxt ulduzumu, bəlkə bir şiirlə parlayacağam, qoy şair dostlarım desinlər bunu. İlham ürəyimin aynasındadır, ilhamsız bir sözə meylim yox mənim, fikrim səyyarələr dünyasındadır, lakin yerdən ayrı yerim yox mənim. Bəzən yolum üstə duman, sis oldu, mən bildim, gecələr səhərsiz olmaz, dünyaya gəlməyim xəbərsiz oldu, dünyadan getməyim xəbərsiz olmaz. Şicran, gəl xoş keçirək hər günü, hər anı bərabər, bir gün sorar ömrümüzü heçliyə tufan. Mir Mehdi kimi zövqünü duysan bu həyatın, bir də bizi dünyaya gətirməz qoca dövran. Bugün bir çay kənarında mənə həmdəm nigarım var. Çəmənlərdən, çiçəklərdən gözəl bir gül hüzarım var. Coşur təbim axan çay tək, mənə ilham verir canan. Olarmı heç könül sussun, vəfalı nazlı yarım var. Demə, illər ötüb keçmiş, daha ömrün qəzan olmuş. Həyatımda hələ xoş günlərim var, novbaharım var. Mənim bədbinlərə Mir Mehdi olmaz rəğbətim əsla. Cahanda şən ömür sürmək kimi xoş bir şuarım var. Mən ömrümdə kimsədən bir söz qəbul etmədim. Arzularım görmədi nə zəncir, nə də məhbəs, nə
Dizlerimi büküb de secdeye öğretmedim. Bir kartala çocukken uçuşta oldum əvəz. Yerpağa bir aşıyan səhər bulutlarından, göylere baş kaldıran dağların zirvesinde, gergin kanadlar çalıp bir bahar rüzgarından, dolaşmadım hayatın kısık çerçevesinde. Bir şair kalbi kimi, bəli, mənim de kalbim rəqs eylədi hayatın dalgaları üzünde. Səsləndi pərdə pərdə ruhumdaki rubabım, hayatın keçidinde, dağlığında, düzünde. Bəli, insan odur ki zülmətiyle varlığı boğan istirabların altından sıyrılıp da, ölürken belə hətta unudar məzarlığı, nəşət ərənnüm eylər hayat dinən kulubda. Ah, mən gündən günə bu gözəlləşən, işıqlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə əlləşən, dostdan, aşinadan necə əl çəkim? Dönmə bir şəbnəmə yaz səhərində, könül günəş kimi parla yerində, göylərin lacivərd ətəklərində gedən bu qovğadan necə əl çəkim? Bir yanda tərlanlar, dumanlı dağlar, bir yanda kəkliklər, ayna bulaqlar, bir yanda bülbüllər, çiçəkli bağlar. Mən bu tamaşadan necə əl çəkim? Həyat dedikləri bu keşməkeşdən, qəlbimdə, qanımda yanan atəşdən, gecədən, gündüzdən, aydan, günəşdən, bu əngin fəzadan necə əl çəkim? Ulduzlar fikrimin çırağbanıdır, bulud xəyalımın karivanıdır, səma ki hissimin aşiyanıdır, böylə bir səmadan necə əl çəkim? Mehriban sevgilim qarşımda durdu, yenə şairliyim başıma vurdu, məndən məcnun könül maraqla sordu, bu saçı leyladan necə əl çəkim? Xəzan acısına edib təhəmmül, gülün kölgəsində ötəndə bülbül, həyat, həyat deyə çırpınır könül, könüldən, sevdadan necə əl çəkim? Hayalımda mənim bir gözəl eşqi, qəlbimdə oyatdı mənə 300 qəzəl eşqi. Getdikcə dərinliklərə dərya kimi gördüm, əyləncə sanırdım bu cahanda əzəl eşqi. Kim olsa bahar aşığı qəlbində olarmı? Bağlarda xəzan mövsümü solğun xəzəl eşqi. Var ruhsuz adamlar ki məhəbbətdən uzaqdır, əfsanə sanır, dərk edə bilmir gözəl eşqi. Mir Mehdi, 100 il ömr eləsəm də bu cahanda, İlham verəcəkdir mənə hər gün gözəl eşqi. Eylə məni qarlı gədiklərdən aşanda, gür çeşmələri yurdumuzun dağda coşanda, yad eylə məni mavi xəzər vəcdə gələndə, şən dalğaları sahilə yüz nəğmə qoşanda, yad eylə məni yazda çəmənlərdə gəzəndə, al rəngli qızıl güllərə bülbül qovuşanda, yad eylə məni xoş keçən hər məclisə düşsən, el adətimizlə qurulan toyda nişanda. Mir Mehdini xatırlayar aləhli olanlar, qəlbində yanıb odlu məhəbbət qızışanda.